Salam, hər vaxtınız xeyir olsun dostlar, kanalıma xoş gəldiniz. Bugün kanalımda ilk dəfə video paylaşdığım gündən tam bir il keçir. Ona görə də gördünüz bu tortu hazırlamışam və hazırlanma qaydasında sizlərlə bölüşmək istədim. Video keçməzdən öncə bu bir il ərzində mənə dəstək olub kanalıma abunə olan videolarımı bəyənən hər bir kəsə təşəkkür edirəm. Əgər videolarım sizlər üçün faydalıdırsa, maraqlıdırsa, o zaman hələ də kanalıma abunə deyilsinizsə, abunə olaraq bəyən düyməsinə basmağı unutmayın və yandakı zil işarətini aktiv hala gətirsəz, yüklədiyim videolardan anında xəbərdar ola bilərsiniz. İndi isə keçək tortun hazırlanma qaydasına. Tortu hazırlamaq üçün ilk öncə üzərində olan şəkər xəmirindən hazırladığım aksesuarları düzəldirəm. Şəkər xəmirini bir qədər öncədən isti bir yerdə saxlayıb yumşaldıram və gördüyünüz qabın köməkliyi ilə dairə şəklində kəsirəm və üzərinə kanalımın adını yazacağım. Yapışmaması üçün nişastadan istifadə edirəm. Tort bəzəməyə yeni başlayan xanımlar üçün bu üsulu göstərmək istəyirəm. Əgər şəkər xəmirinin üzərinə yazını səliqəli bir şəkildə yaza bilmirsinizsə, xəttini səliqəli deyilsə, ümumiyyətcə xəttini səliqəli olsa belə tortun üzərinə yazını yazmaq çox çətin olur. Hələ ki təzə başlamışsınızsa bu işə, ona görə də belə bir üsuldan istifadə etməyi sizlərə məsləhət görürəm. Yazmayan bir qələmlə əvvəlcə xəmirin üzərinə, deməli, yazını gördüyünüz şəkildə cızıram. Daha sonra isə kandurun və duru yağ qarışımını, yəni bitki yağ qarışımını gördüyünüz çöpün köməkliyi ilə həmin cızdığım izlərin üzərindən gedirəm və çox səliqəli bir şəkildə yazını bu qaydada yazmaq mümkündür. Əgər kandurun boyanız yoxdursa, o zaman bunu qida boyası ilə də əvəz etmək olar. Əgər quru halda olan qida boyasıdırsa, bir neçə damcı suyun içərisində həll edib eyni qayda ilə yaza bilərsiniz və yaxud da sulu qida boyasıdırsa, olduğu kimi istifadə etmək olar. Gördüyünüz şəkildə yazını yazdım. Qızıl rəngi olduğuna görə uzaqdan çox da bəlli olmur. Belə bir qaydada alındı. İndi isə digər aksesuarları hazırlayıram. Onu da qeyd etmək istəyirəm ki, eyni adlı olan Instagram səhifəmdən də məni takib edə bilərsiniz və videolarıma baxaraq hazırladığınız tortların, şirniyyatların şəkillərini də Instagram səhifəmdən mənə göndərə bilərsiniz. Şəkər xəmirindən hazırladığım aksesuarları bir-birinə yapışdırmaq üçün sudan istifadə edirəm. İndi isə bütün youtuberlərin sevimlisi olan bəyən düyməsini, yəni like düyməsini hazırlayıram.
Tortun üzeri için lazım olan aksesuarları yaxşı quruması için bir gün önceden hazırlayıp koyuram. İndi isə tortumuzu bəzəyirəm. Bəzəmək üçün şantik kremindən istifadə edirəm. 2 xörək qaşığı şantik kremin üzərinə, 1 stəkanın üzərinə 2 barmaq aşağı buz kimi soyuq su tökürəm. Bunu südlə də əvəz edə bilərsiniz. Daha sonra isə mikserin cür xodunda qarışdırıram. Çox tez bir zamanda qatlaşır. Hal-hazırda mən bu kremi tortun üzərinə sadəcə düzləşdirmək üçün istifadə edəcəm. Yəni bu kremdən güllər hazırlamıram. Əgər güllər hazırlayacaqsınızsa, o zaman suyun miqdarını bir qədər az götürməlisiniz ki, kreminiz daha bərk olsun. Kremi haradasa 2-3 dəqiqə qarışdırdım. Tez bir zamanda da qatlaşdı. Gördüyünüz kimi indi isə tortun üzərinə əvvəlcə birinci qat nazik krem çəkirəm bütün qırıntılarını örtmək üçün. Birinci qat kremi nazik bir şəkildə çəkirəm ki, bisküvit kremi özünə daha yaxşı çəksin və üzərində olan qırıntılar örtülsün ki, ikinci qat hamarlayanda həmin qırıntılar bizə mane olmasın. İndi isə tortun üzərini düzləşdirmək üçün ikinci qat krem çəkirəm. Əvvəlcə kremi tortun hər bir tərəfinə gələcək şəkildə yayıram. Tortun üzərini daha yaxşı düzləşdirmək üçün isə kremi bir qədər bol çəkmək lazımdır və gördüyünüz bu üzəri hamar olan düz kardonlardan istifadə edərək tortun üzərini hamarlaşdıra bilərsiniz. İndi isə tortun kənarlarına heç bir başlıqdan istifadə etmədən sadə bir naxışlar çəkmək üçün əvvəlcə kremi torbaya doldururam, daha sonra isə krem torbasının uç hissəsini çox azca qayçı ilə kəsirəm. Daha sonra isə krem torbasını əlimlə yaxşıca sıxıram və krem gördüyünüz şəkildə tortun üzərinə çox incə bir şəkildə tökülür və belə bir naxışlar alınır. Bu naxışlardan istifadə edərək ev şəraitində tortlarınızın üzərini çox gözəl bir şəkildə bəzəyə bilərsiniz. Rəngli kremlərdən istifadə edərək tortların üzərinə bu naxışların köməkliyi ilə müxtəlif şəkillərdə çəkmək mümkündür.
Tortumuz artık hazırdır. Sonda üzerine hazırladığım aksesuarları da yerleştirdim. Böyle bir tort alındı. İzlediğiniz için ve kanalıma destek olduğunuz için her birinize teşekkür ederim. Sağ olun, sağlıkla kalın.